Social Innovation Lab 2016-cı ildə təsis olunub və innovasiya sayəsində beynəlxalq proqramlar həyata keçirir və bu proqramlar vasitəsilə startap, yaradıcı layihə ideyaları olan gəncləri qlobal fürsətlərə qoşur. Bu qlobal fürsətlər nələrdir? Deməli, bu ola bilər ki, startaplar və yaxud layihə sahibləri istəyirlər investorlara qoşulsunlar və yaxud xarici akselerasiyalara qoşulsunlar, müsabiqələrə qoşulsunlar, özlərinə xaricdə müştəri tapsınlar, partner tapsınlar və s. Bu kimi fürsətlərə qoşur. Cəsur Əsənov bildirir ki, innovasiya mərkəzində startap ideyası olan gənclər proqramlara qəbul edilir və onlara bu sahə üzrə yerli və xarici mentorların iştirakı ilə lazımi treninglər keçirilir. Ondan sonra isə ən yaxşı layihələr daha rəqabətə hazırlıqlı şəkildə qlobal proqramlara göndərilir. İdeyaları olan insanları birbaşa qlobal fürsətlərə qoşsa, onlar o fürsətlərdən yararlana bilmirlər çox vaxt. Misal üçün, deyək biz bir startapı göndərdik Şotlandiyaya ki, orada Climate Launchpad-in dünya finalı var ki, durdu iştirak elə. Orada, deməli, 60 ölkədən onun kimi layihələr gəlir və bu 60 ölkənin əksəriyyəti əksər hallarda bizim layihələrdən çox yaxşı vəziyyətdə olurlar. Ona görə bizimkilər bir növ lazım olan deməli, performansı göstərə bilmirlər. Ona görə də biz fokus oluruq Entrepreneurship Education, bu sahənin təhsilinə. Biz Niderlandın Climate Launchpad proqramını keçiririk. Bu proqram 54 ölkədədir və təmiz texnologiyalar üzrədir. Təmiz texnologiyalar üzrə ən geniş proqramdır dünyada. Təmiz texnologiya nədir? Hansı produkt ki, onların ətraf mühitə müsbət təsiri var və yaxud da ki, hal-hazırda ətraf mühitə olan mənfi təsirləri müəyyən qədər azaldırlar və yaxud da ortadan ümumiyyətlə qaldırırlar. Bundan başqa biz keçirik Creative Business Cup, bu Danimarkanın proqramıdır, yaradıcı sənayələr üzrə. Yəni, bura daxildir musiqi, rəssamlıq, oyunlar, oyuncaqlar, deməli, rəqs, istənilən şeydə, fashion, moda, və yaradıcı sənayədə deməli istənilən sektor bura aiddir. Həmin sektorlarda innovativ layihələr. Ondan başqa biz hal-hazırda keçiririk, birinci ildir bu, Future Agro Challenge. Future Agro Challenge deməli kənd təsərrüfatı sahəsində yenə digərləri kimi beynəlxalq bir proqramdır. Yunanıstanın proqramıdır, 70 ölkə orada iştirak edir. Bu da kənd təsərrüfatı və qida ilə bağlı istənilən yenə həmin sektorda istənilən problemi həll edən innovativ layihələr burada iştirak edə bilirlər. Bu üç proqramdan başqa bizim yerli proqramlar da var. Qısa mən deyim, misal üçün Azərkosmosdan biz New Space Akselerasiyası proqramını keçirmişik, 6 aylıq proqram. Bu da deməli, kosmik sənaye üzrə yenə innovativ layihələrin iştirak elədiyi akselerasiya proqramı və Venture Battle Hackathon seriyası biz keçirdirik. Axırıncı hackathonda qalib layihə hamımızın tanıdığı Şazam var da, musiqiləri bir növ müəyyənləmək üçün olan bir mobil tətbiq. Bunlar isə hazırladılar, deməli, filmləri detekt eləmək üçün bir app. İstənilən bir şəkildən və yaxud gördüyünüz kadrdan, posterdan şəkil çəkirsiniz. Əgər bu hansısa bir filmləndirsə, onu detekt eləyir və sizə deyir ki, bu hansı filmləndir. 48 saata uşaqlar həmin produktu qurdular. Biz indiyə kimi 20-dən çox startapı beynəlxalq fürsətlərə qoşa bilmiş. Yəni ki, onlar gedib hansısa fərqli 10 fərqli ölkədə beynəlxalq proqramlardan keçirdilər. Bizim Climate Launchpad 2017 məzunu İbrahimin layihəsidir. İbrahim deməli indi 20 yaşındadır səhvləmirəmsə. Biz ona bir il yarım bəlkə daha çox onunla işləmiş hər gün, hər həftə. Və İbrahim yenə də fərqli ölkələrdə, yenə həmin bizim dəstəyimizlə, mentorluğumuzla fərqli proqramlardan keçir. Azərbaycanın yeni fikir müsabiqəsi vardı, misal üçün 2017 qalibi olub. Ondan sonra öz şirkətini Silicon Valley-də, Amerikada, Silicon Vadisində qeydiyyatdan keçirib və son 6-7 ayda haradasa 100 min dollara yaxın, 100 min dollar yəni var, onu bilirəm. Ondan sonra yəni 100 min dollardan çox onun platformasından bir növ transaction olur. Onun platforması bir növ bizim tanıdığımız bu hesabaz və yaxud PayPal hamının tanıdığı, onun alternativi bir platformadır. Proqramlarımız il ərzində fərqli vaxtlarda açıq olur da, yəni ki, bütün il ərzində bütün proqramları müraciət etmək olur. Bizim web saytımıza və yaxud Facebook, Instagram səhifələrimizi izləyə bilərlər, sil.vc
bizim veb saytımızda və yaxud da SEAL yazsalar ilə Facebook-da, Instagram-da bizi tapacaqlar. Deməli, saytımızda görəcəklər ki, bizim akseleratorlar bölməmiz var və yaxud elanlar. Orada görə bilərlər ki, məsələn, hansı proqram nə vaxt açılır, necə müraciət eləmək, hər şey onlayndır. Və proqramlarımızın demək olar ki, əksəriyyəti ingilis dilində keçirilir. Yerli proqramlarımızdan bir dənə hakaton seriyası Azərbaycan dilindədir. Qalan Newspace daxil olmaqla bütün proqramların hamısı ingilis dilindədir.